Salamlar, hər birinizi salamlayıram. Mən biyoloji müəllimi Çinarə. Sizə dərslərim haqqında məlumat vermək istəyirəm. Bir neçə dəqiqə vaxtınızı alacağım. MIG 1, MIG 2 və sertifikasiya qruplarında bizim dərslərimiz hardadır, hansı ardıcıllıqla olur və dərs gedişatı necədir, onun haqqında məlumat verəcəm. MIG 1 qrupu ilə oktyabrın 24-ü dərslərə başlamışıq. Həftənin 1-ci və 4-cü günləri 15:30-da görüşüb, 17:00-da dərslərimizi yekunlaşdırırıq. Yəni hər dərsin davam etmə müddəti 90 dəqiqədir. Həftənin 1-ci günləri bizim sual-cavab günümüz, 4-cü günləri isə test izahı olan testləri təhvil aldığımız günümüzdür. Həftə içərisində, yəni bir həftə içərisində nə öyrənmişiksə, onu yoxlamaq üçün həftənin şənbə günləri mütləq şəkildə onlayn sınaq işləyirik. Yəni hər həftə ən az bir onlayn sınağımız olur. Ayda ən az 4 onlayn sınaq işləyirik. Hal-hazırda bu açılan qrup ilə, yəni oktyabrın 24-ü ilə açılan qrupla biz bir ay dərs keçməyimizə baxmayaraq 8 onlayn sınaq işləmişik. Həm şənbə, həm bazar günləri. Və bu qrup ilə dekabrın 12-sindən etibarən zooloji dərslərinə başlayacağıq. Qrupda yer var, qoşula bilərsiniz və qoşulduğunuz vaxtdan etibarən dərs materialları göndərilir. Zoologiya dərsi bitdikdən sonra insana başlayacaq. İnsana başlayanda yenidən botanikaya, yenidən zoologiyaya qayıdacaq və mütləq şəkildə tutalım, immun biologiya dərsi keçiriksə, onda da yenidən botanika, zoologiya insana qayıdıb onlayn sınaqlarla biliklərimizi möhkəmləndirmiş olacaq. İyunun 1-i 5 hərfəsinə qədər isə bütün qruplar bağlanılır, ondan sonra təkrar qrupları açılır və dayanmadan çoxlu sual cavab edib onlayn sınaqlar işləyirik. İkinci qrup, MIG 2 qrupu isə dekabrın 2-si, yəni bu həftənin 5-ci günü açılacaq. Həftənin 2 və 5-ci günləri 15:00-da başlayıb 16:30-da bitirəcəyik. 2-ci günlər test günümüz, 5-ci günlər sual cavab günümüz olacaq və yenə hər həftənin şənbə günü onlayn sınaq işləyəcəyik. Ayda ən az 4, ən çox da 8 onlayn sınağımız olacaq. Həm şənbə, həm bazar günləri. Və hal-hazırda bu qrupda da yer var, qoşula bilərsiniz. Bunun üçün əlaqə nömrələrinə, burada əlaqə nömrəsi qeyd olunmuşdur. Əlaqə nömrəsinə ya WhatsApp-a yazar ya da zəng edə bilərsiniz. WhatsApp-a yazmağınız kifayətdir. Və qoşulmaq istədiyiniz qrupu, məsəl üçün MIG 1 qrupu qoşulmaq istəyirsinizsə, ad, soyad və MIG 1 yazıb göndərməyiniz ya da MIG 2 ya da sertifikasiyaya qoşulmaq üçün yəni ad, soyad yazıb, başlığı yazıb göndərməyiniz kifayətdir. Sizə ətraflı məlumat göndəriləcək. Və sertifikasiya qrupu. Sertifikasiya qrupu ilə biz artıq avqustun sonundan başlamışıq. Biz immun biologiyadan sitologiya, biokimya, ontogenez, genetika, ekoloji və seleksiyanı bitirmişik. Yəni hal-hazırda təkamül təliminə başlamışıq. Siz qoşulsanız çox təəssüf ki, həmin dərsdən etibarən qoşulmuş olacaqsınız. Həftənin 1-ci və 4-cü günləri axşam 10 tamamda başlayıb 12-nin yarısı bitir. 1-ci günlər test təhvil alınır, 4-cü günlər sual-cavab olur. Yenə hər həftənin şənbə günü onlayn sınaq olur, bəzən bazar günləri də olur. Ona görə ayda ən az 4, ən çox da 8 onlayn sınaq işləyirik. Dekabrın 1-i, yəni bu 4-cü günə etibarən təkamül təliminə başlayacaq. Bu qrupa da qoşulmaq istəsəniz, yenidən əlaqə nömrəsinə məlumat göndərə bilərsiniz. Hal-hazırda sadəcə olaraq MIG üzrə 2 qrup mövcuddur. Əgər fiziki güc imkan versə, söz vermirəm, amma fiziki güc imkan versə, fevralda bir qrup daha açıla bilər, amma dəqiq deyil. Amma tövsiyə eləmirəm fevralda açılacaq 4 aylıq ya da 3 aylıq hazırlığa qoşulmağı, əgər zəifsinizsə. Mövcud olan qruplar MIG 1 və MIG 2 qrupuna qoşulub nəticə əldə edə bilərsiniz, çünki bu uzun sayıla bilən qruplardır. Biri oktyabrda başlayıb 24-ü, digəri də dekabrın 2-si başlayacaq. Və sınaqlar olaraq mənim sınaqlarımdan istifadə olunur. Sınaqlar asan, orta çətin və çətin suallardan ibarətdir. DİM test topusu, güvən test topusu, time test topusundan, mənim testlərimdən və mənim onlayn sınaqlarımdan istifadə edirsiniz. Hər dərsin video izahı YouTube-a yüklənib, ancaq hazırlığa qoşulan insanlar üçün qapalı şəkildə göndərilir və bu dərslərə baxaraq, sadəcə olaraq dərsləri izləyərək belə kitab oxumasanız belə, belə deyək, əlim yandı da o dərsləri izləyərək gedib yüksək nəticə toplaya bilərsiniz. Dərs sonunda dərsin qısa konspekti, video izahları göndərilir. Bir şey qeyd edim, bütün dərslərə, məsələlərə aid, tapşırıqlara aid video izahlar var və dərsdən əvvəl bu izahların hamısı göndərilir. Siz onlara dəfələrlə baxırsınız, həm dərs öyrənirsiniz, həm məsələlər istiqamətində əlinizdə hazır nümunələr olur, dəfələrlə izləmiş olursunuz. Hər dərs mütləq şəkildə qrupda olan bütün müəllimlər bir-bir
sual cevap olunur. Sual cevaba 4-5 dəqiqə vaxt ayrılır. O müddət ərzində bütün dərsi sizdən sual cevap edirik. Hətta vaxtımız qaldığı zaman dərsin bitməyinə 15-20 dəqiqə əgər vaxtımız qalıbsa, bu müddət ərzində də məsələlər işləyirik. Qrup dolduqdan sonra isə qrupa dinləyici kimi müəllimlər qəbul olunur. Nə deməkdir dinləyici kimi qəbul olunmaq? Qrupun bütün funksiyalarından istifadə edirsiniz. Bütün video materiallar, konspektlər sizə göndərilir. Siz bütün suallarınızı ünvanlaya bilirsiniz. Sadəcə olaraq həftədə bir dəfə sual-cavab dərsində mikrofonu qapadırsınız və sual-cavabda təəssüf ki, yer olmadığı üçün iştirak edə bilmirsiniz. Yəni, bütün hazırlıqda sadəcə həftədə bir dəfə 5 dəqiqə sual-cavabda iştirak etmirsiniz. Yerdə qalan bütün funksiyalardan təbii ki, istifadə edirsiniz. Bütün qruplarda aylıq ödəniş 60 manat təşkil edir. Qrupa qoşulmaq istəsəniz, əlaqə nömrəsinə ad, soyad və qoşulmaq istədiyiniz qrupu yazmağınız kifayətdir. Bütün qruplar, MİQ qrupları iyun ayında bağlanacaq və daha sonra dayanmadan təkrarla imtahana hazırlaşmış olacaq. Abituriyent qruplarına gəldikdə mənim abituriyent qrupum tam dolu olduğu üçün qəbul yoxdur. Onun üçün məlumat qeyd eləmədim. Həftənin 2-ci və 5-ci günləri axşam 10 tamam olur dərslərimiz, amma qrup tam doludur. Heç kim qəbul edə bilmirəm. Aprel ayında isə təkrara başladığımız ərəfədə abituriyentləri də qruplara qəbul edə biləcəm. Bu qədər. Əgər mənimlə dərslərə başlamaq və uğur əldə etmək istəyirsinizsə, elə indicə yaza bilərsiniz. Sağ olun, salamat qalın.